Vətən müharibəsində qələbədən sonra keçmiş təmas xəttində yerləşən yaşayış məntəqələrində həyat normala dönməyə başlayıb. Sentyabrın 27-sində Ermənistan ordusunun təxribatından sonra bu yaşayış məntəqələrinin sakinləri daim təhlükə altında olduqlarından təsərrüfat işləri ilə məşğul ola bilmirdi. Çünki Ermənistan ordusunun əsas hədəfi mülki əhali və mülki infrastruktur idi və açıq sahəyə çıxmaq təhlükəli hal almışdı. Ordumuzun uğurlu əksəmləmə əməliyyatı və Ermənistanın hərbi-siyasi rejiminin məğlubiyyətlə barışmasından sonra keçmiş təmas xəttində yaşayanlar əkin sahələrinə qayıtmağa başlayıblar. Ölkə üzrə pambıq yığımı sentyabrın sonlarında başlasa da, cəbhə xəttinə yaxın kəndlərdə yığım işlərinə başlamaq mümkün olmamışdı. <coughs> sentyabrın 27-sindən başlayan e, hərbi əməliyyatlardan sonra bilirsiniz ki, e, Tərtər rayonunun ən çox dağıntılara məruz qalmış rayonlarımızdandır. Mülki əhalinin, mülki infrastrukturun, kənd təsərrifat texnikasının, kənd təsərrifat obyektlərinə ən çox zərər dəyən rayonumuz Tartar rayonudur və e, 44 günlük müharibə ərzində təbii ki, insanların otəlkəsdik səbəbindən kənd təsərrifatı fəaliyyətlə məşğul olmasında ciddi çətinliklər var idi. Lakin hazırda e, noyabrın ondan sonra e, normal həyat normala qayıtdıqdan sonra insanlar artıq Normal təsərrüfat fəaliyyətinə məşğul olmağa başlayıblar və o cümlədən də pambıq yığımı Tərtər rayonunda həyata keçirilir. Ötən il Azərbaycanda ən yüksək məhsuldarlıq məhz Tərtər rayonunda qeydə alınmışdı. Pambığa görə orta məhsuldarlıqda lider idi və bir neçə ildir ki, bu liderliyini qoruyub saxlayır. Lakin bu il Həmin qeyd etdiyimiz obyektiv səbəblər zəbatından e, pambıq yığımına çox gec başlanılıbdı. Rayonda 2981 hektar sahədə pambıq əkin aparılıbdı. Bu ötən il e, əkilmiş sahələrdən 500 hektar azdır. Əkin sahələrinin 500 hektar azalmasının e, əsas səbəbi quraxlıqla bağlıdır. Bilirsiniz ki, e, Ermənlər səhrəsən suan barından, su, su qovuşan suan barından tərtər çayın e, axınna, təbiət axınına su vermirdilər və bu səbəbdən də artıq müəyyən ərazilər var idi ki, orada pambıq əkmək mümkün değildi. Faktiki olaraq suya tələbat olan dövrdə suyun verilməməsi səbəbindən insanlar əvvəlki illərdə də əkin aparmışdılar və heç bir effekt alınmamışdı və bu səbəbdən əkin sahəsi təxminən 500 hektar azalaraq 2981 hektara düşmüşdü. Artıq bu günə qədər son 10 gün ərzində Mövcud pambıq əkin sahələrində 1751 hektarında birinci yığım aparılıbdı. Yığılmış sahələr üzrə orta məhsuldarlıq hazırda 40 tam 16 sentnərdir. Pambıq yığımının gec başlaması məhsuldarlığa mənfi təsir göstərib. Bununla belə keçmiş təmas xəttinə yaxın ərazilərdə yığım sürətlə aparılır. Bu ilki ildə hazırda gördüyünüz bu sahələrdə 56 hektar pambıq əkmişik. Məhsuldarlığı inşallah 50 sentnərdən yuxarını, 60-ı hədəfləyirik yəqin ki, göstəricilərimiz yaxşı olar. Bir balaca mövsümlə bağlı, bir də bu məlum hadisələrlə bağlı gecikmələrimiz var. Ola bilər ki, məhsullarımıza təsir eləsin, amma gənə biz ümidimizi üzmürük ki, hər şey yaxşı olacaqdır. Noyabrın 22-də olan operativ məlumata görə, ölkə üzrə sahələrdən 313.176 ton pambıq yığılaraq qəbul məntəqələrinə təhvil verilib. Bu ötən ilin yeşil göstəricisindən 18 min ton çoxdur. Hazırda ölkə üzrə pambıq yığımında orta məhsullarlaq 31 ton 135 sentner təşkil edir. Bu il Azərbaycanın 21 rayonunda pambıq əkin aparılıb.